ve maliyyə sabitliyi korunmuş, iqtisadi aktivliyin ve məşğulluğun əhmiyyətli azalmasının karşısı alınmıştır. 2021-ci ildə İqtisadi siyasetin əsas istiqamətləri. Ötəlikdə təqdim olunan makroiqtisadi çərçivə hesab edir ki, aşağıdakı üç başlıca suala cavab verməlidir. Birinci, dayanıqlı iqtisadi artım trayektoriyasına qayıdış növbəti ildə. İkinci, orta müddətli dövrdə dayanıqlı makroiqtisadi sabitliyin təmin olunması, bu bizim üçün permanent bir vəzifədir. Üçüncü, azad olmuş ərazilərin bərpa yenidən qurma işlerinin başlanması ve dayanıqlı qayıdışın, bu ərazilere dayanıqlı qayıdışın təmin olunması. Növbəti ilə büdcə layihəsi makroiqtisadi sabitlik platformasına əsaslanır. Neftin bir barilin 40 dollar qiyməti, məzənnə sabitliyi, bir rəqəmli inflyasiya prognozu bu çərçivənin bazı şərtləri əsas fundamentallarıdır. Növbəti ildə büdcə xərcləri kontrsiklik olmaqla sabitlik, bərpa, inşaat prioritetlərinə yönəlmişdir. 21-ci ilin dövlət büdcəsi azad olmuş ərazilərə bərpa və yenidən qurma işlərinin başlanmasını təmin edəcəkdir. Növbəti ilə neft fondundan transferlərin səviyyəsinin sabit qalması kontrsiklik, fiskal və monetar siyasətlər baxımından düzgün və məntiqidir. 2017-19-cu illərdə dövlət neft fondunun aktivləri 10 milyard Amerika Birləşmiş Ştatı dollarından çox artmışdır ki, bu artıma yaranmış şəraitdə istifadə, bu artımdan yaranmış şəraitdə istifadə edilməsi makroiqtisadi sabitlik baxımından, inkişaf məqsədləri baxımından olduqca məntiqi və doğru görsənir. Son illər büdcə kəsirinin artması müşahidə edilir və bizdə müəyyən narazılıq doğurulur və komitədə bu məsələyə toxundum. Bu büdcə kəsirinin artması və onun geri dayanıqlı mənbələr vasitəsilə maliyyələşməsi makroiqtisadi çərçivənin zəifləməsinə gətirib çıxara bilər. Hesab edirik ki, ölkədə kifayət qədər maliyyə imkanları, maliyyə vəsaitləri var ki, büdcə kəsiri azaldılsın, büdcə sabitliyi təmin olunsun və müəyyən dərəcədə büdcə kəsiri isə daha dayanıqlı mənbələr vasitəsilə maliyyələşdirilsin. 2021-ci ilə Mərkəzi Bank özünün başlıca mandatı olan qiymət sabitliyinə fokuslaşacaqdır. Biz artıq hökumətin inflyasiya proqnozu haqqında məlumatı dinlədi 3% və Mərkəzi Bankın proqnozları ilə hökumətin proqnozları demək olaraq üst-üstə düşür və təxminən 3-4% diapazonunda biz gələn ilə növbəti ildə inflyasiya proqnozlaşdırırıq. Növbəti ildə valyuta bazarında tarazlıq makroiqtisadi sabitliyin əsas lövbərlərindən biri olacaq. Ölkənin tədiyə balansı proqnozları mövcud fundamental daxili və xarici şərtlər daxilində bu vəzifənin realistik olduğunu deməyə əsas verir. Son günlər mediada, sosial şəbəkədə olan müəyyən yenə də şayələrlə qarşılaşırıq ki, manatdır müəyyən necə dəllər, nəyisə devalvasiya gözləntiləri yaratmağa çalışır. Hesab edirəm ki, hansısa qüvvələr arzu olunanı necə dəllər yallıq kimi görmək istəyir. Biz bu məsələyə reaksiya vermişik. Hesab edirik ki, bu günlər Azərbaycanda, mən isə sözə demək istəmirəm, bu proseslər üçün heç bir əsas yoxdur. İlk növbədə əgər cari ildə krizin ən kəskin fazasında, ən kəskin bir dövrdə əgər Azərbaycan hökuməti, Azərbaycan rəhbəri bu məsələyə getmədisə, təbii ki, düşünmək olmaz ki, hal-hazırda bu məsələ belə öz aktuallığını saxlanır. Digər tərəfdən çox mühüm bir məsələni sizin diqqətinizə cəlb etmək istəyirəm ki, ölkədə makroiqtisadi proqnozlar hazırlanarkən ilk dəfə olaraq bu illərisi İqtisadi Şura daxilində bütövlükdə hər bir təşkilat özünün makroiqtisadi proqnozlarını təqdim etdi və İqtisadi Şurada hər tərəfdə ilkin makroiqtisadi proqnozların müzakirəsi olundu və proqnozlar əsasında konsensus tapıldı və bu konsensus əsasında bütövlükdə həm büdcə proqraması, həm iqtisadi artım, inkişaf proqramları, həm də pul kredit siyasəti formalaşır. Ölkədə bütövlükdə makroiqtisadi sabitlik, onun əsas fundamentalları haqqında iqtisadi komandada tam bir konsensus mövcuddur. Ona görə də mən əhalimizi belə bir şairlərə inanmamağa çalışıram. Bugünlər ölkəmizdə olduqca yüksək bir əhval ruhiyyə var, olduqca böyük bir nikbinlik, optimizm var. Qoy heç kəs bizdə olan bu optimizmə, bu nikbində heç kim xələl gətirməyə çalışmasın.
Mərkəzi Bank inflyasiya təsir imkanlarının yüksəldilməsi istiqaməti statları 21-ci ildə davam etdirəcəkdir. 21-ci ildə maliyyə sektoru üzrə siyasət, maliyyə sabitliyinin qorunması, pandemiyadan təsirlənən iqtisadi subyektlərə dəstək, habelə maliyyə vasitəçiliyini və bazarların dərinləşdirməsi kimi istiqamətlərə yönəldiləcəkdir. Maliyyə sabitliyinin qorunması istiqamətində ilk növbədə bank nəzarət çərçivəsini təkmilləşdirməsi, risk əsaslı və kontrsiklik prudensial tənzimləmənin tətbiqi davam etdiriləcəkdir. Makroiqtisadi sabitlik, maliyyə sabitliyi istiqamətində əldə etdiyimiz nəticələr bizə imkan verir ki, əmanətlərin tam sığortalanması sistemasından artıq biz çıxaq. Komitədə Milli Məclis Cənab Prezident tərəfindən müvafiq qanun layihəsi təqdim olunubdur. Biz İqtisadi Şurada yenə də bu məsələ hər tərəfli müzakirə olundu. Bütün deyərlər, bütün argumentlər dinlənildi və göründü ki, bu Azərbaycan üçün artıq bu əmanətlərin tam sığortalanması sisteması öz missiyasını qorunub, artıq həll edib qutarıbdır. Lakin biz bu sistemdən çox optimal variantda çıxırıq. Bildiyiniz kimi tam sığortaya keçməmişdən öncə əmanətlərin qorunması səviyyəsi 30 min manatıdır. Lakin təklif olunan layihədə bu məbləğin 100 min manata çatdırılması planlaşdırılır, proqnozlaşdırılır, təklif olunubdur. Bu deməkdir ki, bizdə 7 milyon yarıma qədər əmanətçi sayı var. Sayca 99,8% əhali əmanətçi tam şəkildə öz əmanətlərini sığortalanır. 0,2% çox yüksək əmanətləri olan əmanətçilərimiz var. Təbii ki, bu əmanətçilər olduqca yüksək maliyyə savadlılığına, maliyyə idarə etməsinə baxımından çox ciddi bacarıqlara malikdir. Təbii ki, onlar öz əmanətlərini, öz maliyyə necə edərlər, proqramlarını idarə etmək bacarığına malikdirlər. Və beynəlxalq təcrübəyə uyğun olaraq əmanətlərin sığortalanması tam şəkildə kiçik və orta əmanətçilərin hüquqlarının qorunmasına yönəldiribdir. Hesab edirəm ki, belə bir effektiv keçid, özdə keçid dövrdə müəyyənləşdirildi ki, həm əhali, həm bank sektoru bu prosesə uyğunlaşsın və keçid martın 1-dən baş verəcəkdir. Hesab edirik ki, belə formada, yəni əhəmiyyətli qaldırmaqla, məbləği qaldırmaqla keçid taktik baxımından olduqca doğrudur və bütövlükdə maliyyə sektoruna olan etibarın qorunub saxlanmasına xidmət edəcəkdir. Pandemiyadan zərər çəkmiş iqtisadi subyektlərə dəstək məqsədi ilə tətbiq olunan regulyativ düzəlişlərin zərurət olduqda vaxtın uzadılması və vəziyyətdən asılı olaraq modifikasiyası diqqətdə saxlanılacaqdır. Bu tədbirlər borc alanların maraqlarının müdafiəsinə və kreditləşməsinin saxlanmasına istiqamətlənəcəkdir. Maliyyə bank sektorunun dərinliyinin artırılması istiqamətində fəaliyyət gücləndiriləcəkdir. Bankların strategiyalarında real sektorun və ipotekanın kreditləşməsinə diqqətin artırılması 2001-ci ildə də diqqət mərkəzində olacaqdır. Hörmətli xanım sədr, hörmətli cənab baş nazir, hörmətli hökumət üzvləri, hörmətli millət vəkilləri. 2021-ci ildə makroiqtisadi proqnozlar və siyasət çərçivəsi hələ də çox yüksək olan qeyri-müəyyənliklər şəraitində hazırlanmışdır. Beynəlxalq maliyyə kredit təşkilatlarının özlərinin də etiraf etdiyi kimi dünya iqtisadiyyatının dayanıqlı iqtisadi artım trayektoriyasına qayıdışı mürəkkəb, qeyri-rəvan ölkə qrupları üzrə zaman və məkan baxımından qeyri-bərabər olacaqdır. Qlobal iqtisadi mühitin normallaşmasında gözlənilən aritmiya təbii ki, çox kanallı olaraq milli iqtisadiyyatımıza da negativ təsiri növbəti də davam edə bilər. Lakin buna baxmayaraq, artıq mən qeyd etdiyimiz kimi böyük zəfərin, Ali Baş Komandan rəhbərliyi altında çaldığımız böyük zəfərin, qalibiyyətin əhval ruhiyyəsi ilə biz gələcəyə, növbəti dövrə, növbəti dekadaya mən deyərdim ki, olduqca böyük bir ruh yüksəkliyi ilə, yüksəliş ruh yüksəkliyi ilə, məqsədləri ilə, planları ilə keçirik. Hörmətli həmkarım Mikayıl Cəbbarov artıq bu istiqamətdə hökumətin planlarını açıqladı. Bizim özümüz maliyyə bank sektoru olaraq işğaldan azad olunmuş ərazilərimizdə maliyyə bank infrastrukturasının artıq bərpası planları üzərində çalışırıq. Biz əminik ki, yaxın gələcəkdə bizim bütün ərazimizdə bizim milli valyutamız, manatımız çalışacaqdır. Onun yəni ödəniş vasitəsi kimi konstitusiyamıza uyğun olaraq bütün ərazimizdə manatın işlənməsi təmin olunacaqdır. Qarşımıza duran başlıca vəzifə bu qeyri-müəyyənliklər şəraitində çox ssenariyə artıq qeyd olunduğu kimi proqnozlar əsasında çevik situasiyaya reaksiya vermək, siyasət qərarları deməli, vermək deməli potensialın yaradılmasıdır və bu istiqamətdə İqtisadi Şura olduqca bir daha təkrarlamaq istəyirəm ki, olduqca yaxşı bir platforma yaradılıqdır İqtisadi Şuranın
bu növbəti planlarında məsələlər öz əksini tapıbdır. Və biz əminik ki, Ali Başkomandan, Betram Cənab Prezident rəhbərliyi altında növbəti dekadada da Azərbaycan, mən hesab edirəm ki, özünün bu qələbənin deməli təsiri altında özünün intibah dövrünü yaşayacaqdır. Bizim iqtisadi inkişaf, iqtisadi potensialımız, maliyyə imkanlarımız, hərbi gücümüz daha da güclənəcəkdir və Azərbaycan özünün beynəlxalq nüfuzunu və mövqelərini daha da gücləndirəcəkdir. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun, Elman müəllim.